Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Avqustun 2-sində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda Məntəqəsində xidməti müşavirə keçirilib. Nazirlikdən bildirilib ki, müşavirəyə nazir müavinləri, qoşun növləri, komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmələrin komandirləri, o cümlədən digər məsul zabitlər də cəlb olunub Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdıran Müdafiə Naziri bu tapşırıqların icrası ilə bağlı komandir rəis heyətinin müvafiq əmr və göstərişlər